Salam əziz 4-cü sinif şagirdləri və valideynləri. Sizlərin çox saylı istəklərinizə görə 4-cü sinif dərsliyini izah etməyə davam edəcəm. 4-cü sinifə çox az video çəkmişdim, amma valideynlər və şagirdlər 4-cü sinif videolarını çox istəyirlər. Ona görə mən 4-cü sinif dərsliyini çəkməyə davam edəcəm. Sizlərdən istəyim bu videoları paylaşmağınızdır. Nə qədər əgər izlənmə çox olarsa, hansı sinifə izlənmə çox olarsa, o sinifi çəkib paylaşıram. Çünki səsimi daha çox uşağa çatdırmaq, daha çox uşağa kömək etmək istəyirəm. Baxaq indi səhifə 9-a. Dərslikdən səhifə 9-u izah edəcəm. Yenə deyirəm, əgər izlənmələr çox olarsa, qiymətləndirmə və Namazovda izah edib sizlər üçün də canlı yayın açaram. 4-cü sinif şagirdləri üçün də canlı yayın açaram. Baxaq indi səhifə 9-da birinci çalışmaya. Siz öz kitabınızdan baxın. Mən kitabı deyil, lövhəni göstərəcəm sadəcə. Deyir, qonaqlar hər birində 18 nəfər olmaqla 4 avtobusla hotelə gəldilər. Bax, 4 dənə avtobusdur. Bu 4 avtobusda hər birində 18 nəfər var. Bax, əvvəlcə məsələni sadəcə sizə izahını verəcəm, yəni izah edəcəm. Sonra isə yazma qaydası, yəni sən dəftərə nətər yazmalısan məsələni, o cür göstərəcəm, yaxşımı? Bax, düşün ki, 4 dənə avtobusdur, bu 4 dənə maşındır. Hər birində, 4 dənə maşındır və hər birində 18, 18, 18 və 18 adam var. Deyir, onlar otaqlara 2-2 yerləşdirildilər. Onlar otaqlara, onlar kimlər? Otelə gələnlər, düzdür. Otelə neçə nəfər gəlib? Sən bunu bilmirsən axı. Hər birində 18 olan 4 maşın gəlib. Demək, otelə neçə nəfər gəldiyini sən hardan tapmalısan ki, o adamları da 2-2 yerləşdirəsən otaqlara. Neçə nəfər gəldiyini bilmək üçün 4-ü vurarsan 18-ə. Niyə görə 4-ü 18-ə vuram? Sən 18, 18, 18, 18-i toplaya da bilərdin, amma birbaşa əziyyət olmasın deyə. Bir maşında olanların sayını, maşınların ümumi sayına vurarıq. Niyə görə? Hər birində 18-dir və 4 dənə də 18 var. 4 dənə maşın, yəni 4 dənə 18 deməkdir. O da bərabərdir. 40. Bax, 4-ü 18-ə vuranda da özün ağlında şifahi də vura bilərsən. Bax, belə də vura bilərsən. 8-i 4-ə vuranda eləyəcək 32, 2-ni yazıb arxada yazırsan təklin yerində. 3-ü yadında saxla. 4-ü 1-ə vuranda 4, 3-də yadda 7. 72, bu şəkildə də yaza bilərsən. 4-ü 18-ə vuranda 4-ü 10-a vur 40, 4-ü 8-ə vur 32. 40-la 32-ni toplayıb da 72 deyə bilərsən. 72 nəfər. Qonaq mı, nəfər mi? Məsələdə nə deyir? Qonaq. 72 qonaq. İndi deyir ki, bu 72 qonağı 2-2 yerləşdirdilər. 2-2 yerləşdirmək nə deməkdir? Yəni, 72-ni bölərəm 2-yə, 2-2 yerləşdiriblər axı. Bilərəm ki, neçə dənə otaq lazımdır. 36 otaq. Bunu da bölmək üçün necə böldüm? 7-ni 2-yə bölərəm. 7-nin içində 2, 3 dəfədir, düzdür, 6. 7-ni 2-yə böləndə 3 dəfə düşür. Yazıram bura 3. 3-ü 2-yə vuranda 6 edir. Bu 7-dən 6 çıxanda qalıq 1 qalır. O 1-i gətirib bu 2-nin yanına verəndə 12 edir. 12-ni 2-yə böləndə 6 edir. Sən bunu çubuqlu da bölüb yoxlaya bilərsən aşağıda. İndi bəs bu məsələni dəftərinə necə yazacaqsan? Dəftərdə bax belə yaza bilərsən. Birinci 1 qoyub. Əvvəlcə biz burada nəyə tapırıq? Hoteldə neçə qonaq gəldi? Otelə neçə qonaq gəldi? Otelə neçə qonaq gəldiyini bilmək üçün nə inirdik? 18-i vururduq 4-ə bərabərdir. Vurmağı öyrətdim sən. Sən onu 4-ə vur 40, 8-i 4-ə vur 32, 40-dan 32 elədi 72 qonaq. 72 qonaq. İkincisində isə qonaqlar üçün neçə otaq? Qonaqlar üçün neçə otaq ayrıldı kitabdakı cümlə? Qonaqlar üçün neçə otaq ayrıldı? Bu necə edəcək? 72 dənə qonağımız var. Bunları 2-2 bölüşdürüb. Yəni, sən bu 72 neçə dənə otaq lazım olduğunu bilmək üçün 72-ni böləcəksən 2-yə. 36 otaq. Cavab 36 otaq. Bu qədər sadədir məsələ, düzdürmü? İndi gəl baxaq ikinci məsələyə. Məsələmizi silək.
İkinci misalda çalışma nömrə 2. Xanalar elə dedilər yazın ki, bərabərlik doğru olsun. Birincisində belədir 53 üstəgəl 36 bərabər 32 üzərinə gəl boş xana. Bax bu nə deməkdir? Yəni bərabərlik nə deməkdir? Yəni buranın cavabı buranın cavabına nə olmalıdır? Bərabər olmalıdır. Sən bunun cavabını tap. Bunun cavabını necə tapacaqsan? Bunu tapmağımız üçün 3 ilə 6-nı toplasan bilirsən 8 eləyər. 5 ilə 3-ü toplasan 8. Demək elədir 80. 3 ilə 6-nı toplasaq 9 eləyəcək. 5 ilə 8-i toplasaq 5 ilə 3-ü toplasaq eləyəcək 8. 89. Demək ki, bərabərliyin bu tərəfi 89-sa, onda bərabərliyin bu tərəfi də 89 alınmalıdır. Ona görə sən nə edəməlisən? Buradakı xananın neçə olduğunu tapmaq üçün, yəni 32 üstə neçə gəlsən 89 eləyər. Ona görə 89-dan 32 çıxmasan, 9-dan 2 çıxanda 7, 8-dən 3 çıxanda 5, 57. Demək burada 57 olmalı imiş. Həm də fikir versən, bu 53-dən 32-yə düşübsə, bu 53-dən 32-yə neçə vahid azalıbsa, onda bu da bu ilə bu arasındakı fərq də o qədər olmalıdır, amma bu azalanda bu biri artmalıdır. Yəni sən o qədər yəni özünü yormaqdan sonra bu ikisini toplayıb 89, onda bura 89-sa, burada 89 olmalıdır. Onda 32 üstə neçə gəlməlisən ki, 89 olmalıdır. 89-dan 32-yə çıxıb cavabı tapa bilərsən. İndi ikincisinə baxsaq, 86 çıx boş xana bərabərdir 28 üstəgəl 17. Baxın, indi burada. Demək, burada 87-ni bərabərlikdirsə, demək bərabərliyin sağ tərəfi ilə sol tərəfinin cəmi bir-birinə bərabər olmalıdır. 87 ilə 11-in cəmi neçə edəcəksə, buradakı cəmdə o olmalıdır. 8-in üstünə 7 gələndə eləyir 15, 1 yadda. 2-in üstünə 1 gələndə 3, 1 yadda 4, 45. Demək bərabərliyin bu tərəfin cavabı da 45 eləməlidir. İndi mən 86-dan neçə çıxsam burada çıxdı axı. 86-dan nə isə çıxmalıyam ki 45 eləsin. Onu bilmək üçün 6-dan 5-ə çıxaram 1, 8-dən 4 çıxaram 4. Demək 86-dan 45 çıxanda 45 qalmış olacaqdır. Buradan yuxarıdan bura işarə düşür. O işıqdır. Çalışıram ki yazının üstünə düşməsin. İndi baxaq növbəti misalımıza. Növbəti misalda deyir 4 vurulsun. 4 vurulsun boş xana bərabərdir 43 çıxılsın 15. Bax bərabərlikdir yenə buranın cavabı, buranın cavabına bərabər olmalıdır. 43-dən 15 çıxanda 13-dən 5 çıxanda bax 3-dən 5 çıxmaq olmur. 13-dən 5 çıxanda burada qalacaq 8, 3-dən də 1 çıxanda burada qalacaq 2, 28. İndi sən bura bərabər olmalıdır axı. 4-ü neçəyə vurmalısan ki, burada 28 eləsin? Bəli, eşidirəm. 4-ü 7-yə vursaq 28 eləyər. İndi keçirəm növbəti misala. 11 vur 6 bərabərdir 3 vur neçə? Bax, buranın cavabı, buranın cavabına nə olmalıdır? Bərabər olmalıdır. 11-i 6-ya vuranda 66 eləyirsə, 3-ü neçəyə vuranda 66 eləyər. 66-ı 3-ə bölsəm 22-yə. Sonra 36 bu böl boşxana bərabərdir 81 böl 9. 81-i 9-a böləndə sən bilirsən ki, cavab 9 eləyir. İndi 36-nı neçəyə bölsəm cavab 9 eləyər. Burada 9 eləməlidir axı 4-ə. Aha, növbəti misalımıza baxaq. Burada 24 böl 4 bərabərdir 12 böl boş xana. 24-ü 4-ə böləndə cavab 6 eləyir. Bərabərlik olduğuna görə buranın cavabı da 6 eləməlidir. Bax, sən də özün üçün danışa-danışa elə. Denən, indi mən 12-ni neçəyə bölsəm 6 düşər. Çünki bərabərlikdir. Bərabərlik işarəsinə görə buranın cavabı buranın cavabına bərabər olmalıdır. 12-ni də 2-yə bölsəm 6 düşər. İndi baxaq 3-cü misalımıza. Xanaları elə ədədlər yazın ki, qalqlı bölmə düzgün olsun. Nömrə 3. 34 böl 6 bərabərdir boş xana qalıq 4. Baxın, 34-ü nəyə böləndə, 34-ü 6-ya böləndə, siz əslində bunu 6-nın vurma cədvəlindən bilirsiniz ki, 34-ü 6-ya böləndə, yəni 34-ə hansı, yaxın hansı ədəddir ki, 6-ya bölünür, 30-dur. Hələ bunu belə asan yolunu deyim sizə. Baxın, qalıq həmişə artıqdır.
artıq olandı ki, qalıq qalıb. Həmişə qalığı. Sən əgər tam bölməyi istəyirsənsə, ədədin tam bölünməyini istəyirsənsə, qalıq bölünəndən çıxılır. Bax, bu bölünəndir. Bu böləndir, bu qismətdir. Qalıq varsa, demək o bölünəndən çıxılacaq. Əgər sən 34-dən 4-ü çıxsan, qalacaq 30. 30-u da 6-ya böləndə burada biləcəksən 5-dir. Bu qalıq bunun artığıdır. Yadında saxla, bu bölünəndir. Qalıq həmişə bölünənin artığı olur. Bax, bunu unutmayın. İkincisinə baxıram. Böl 4, bərabər 4, qalıq 2. Bax, burada isə sən bölünəni tapırsan. Bölünəni tapanda... Qismət bölənə vurulur. Bunlar düsturdur. Yaz bu düsturları özün üçün. Yaz bir kənara əzbərlə. Bax, burada sən bölünəni tapırsan. Bölünə. Bölünəni tapanda, demək, bölünəni tapanda qisməti vurursan bölənə. Sən bunları bilməlisən. Bax, bölünən, bölən, qismət. Bu böləndir, bu qismətdir. Qisməti bölənə vurur, üzərinə qalıq əlavə edirik varsa əgər qalıq. Demək, indi mən bunu tapanda 4-ü 4-ə vurub 16, üzərinə 2 gələcəm, 18 olduğunu biləcəyəm. Bildiniz mi uşaqlar? İndi baxaq 40 böl 6-ya. Böl 6 bərabər 6 qalıq boşxana. Baxın, 40-ı 6-ya böləndə sən əvvəlcə bunu belə bilə bilərsən. 6-nı 6-ya vuranda 36 eləyir, 40 eləmir. 6-nı 6-ya vuranda 36 eləyir. Amma səndə burada 40-dır. Demək, qalıq nədir, artıqlıq nədir burada? 40-dan 36-nı çıxarsan, qalıq 4 olduğunu bilərsən. Qalıq həmişə kimdən çıxılır? Bölünəndən çıxılır. Həmişə artıq bölünəndə olur. Bölünən, çox olan bölünəndir və artıqlıq təşkil edən odur. Uşaqlar, sizə bir söz deyim, əziz valideynlər, əziz şagirdlər. Əgər videoları izləyirsinizsə, yararlanırsınızsa, sizə fayda eləyirsə, bu videoların ardını gəlməyini istəyirsinizsə, kanala abunə olmağı unutmayın. Çünki mən kanal idarəçisi olaraq, yəni kanalı... Analitikasına daxil olduğumda bunu ancaq idarəçilər görə bilir. Orada hansı sinifin daha çox abunə olduğunu, hansı siniflərmi daha çox abunə olur, hansı siniflər çox izlənməsi olur. Baxıram, hansılarda daha çoxdursa onlar üçün nəsə etməyə çalışıram, onlar üçün videolar çəkməyə çalışıram. Ona görə kanalı paylaşın, kanalı izləyirsinizsə kanala abunə olmağı unutmayın. Yəni sayın çox olarsa, əlbəttə ki, sizlər üçün bunları paylaşmağa, qiymətləndirmə, namaz ol, hamısını paylaşmağa çalışın. İndi növbəti misalımıza baxaq. Deyir, boş xana bölünsün 9 bərabər də 6, qalıq isə 3-dür. Bax, bunda necə eləyirik? Bölünəni tapanda nə edirdik? Qisməti bölənə vurub, üzərinə qalığı gəlirik. Bölünəni tapanda qismət vur qalıq, üzərinə gəl 3. 9-u 6-ya vurarsan 54, üstünə 3 gələcəksən 57 etmiş olacaqdır. Növbəti böl 5 bərabər də 6, qalıq isə 1. Bax, bölünəni tapanda nə edirik? Ədədimizi, qisməti bölənə vurub, üzərinə 1 gəlirik. 5-6-ya vuranda 30, üzərinə 1 gələndə 31 etmiş olacaqdır. İndi növbəti misal. Növbəti misalımıza baxaq. 39 böl boşxana bərabərdir 4. Qalıq isə 3. Bir də riyaziyatevi.com saytı yaratmışam. Saytımızda imtihanlarımız olacaq, imtihanlar keçiriləcək. İmtihanlar, əgər bu barədə maraqlanmaq istəyirsinizsə, 050-384-3231 nömrəsinə yaza bilərsiniz. Yəni, onlayn sınaqlarımız olacaq. Yəni, siz uşaqlarınızı əziyyət çəkib başqa kurslara, yəni yol getmək, gəlmək, yəni kurslara aparmaqdansa, evinizdə onlayn şəkildə hər ay sınaqlardan keçə bilərsiniz. KSG və BSG-yə hazırlıq qruplarımız da var. Bu qruplara da qeydiyyatdan keçmək istəyirsinizsə, 050-384-3231 nömrəsinə yaza bilərsiniz. Burada, bax, böləni tapmaq istəyirsən, sən neynirsən? 39-dan, bax, sənə nə demişəm, qalıq nədir? Artıqdır, düzdür. O artığı kimdən çıxırıq bölünəndən? 39-dan 3-ü çıx, ay, sağ ol, 36. İndi, 36-nı nəyə böləndə 4 düşür? Elə 36-nı 4-də böl, bil ki, burada nə olmalıdır da 9. Başa düşdün mü? İndi, o birisinə baxaq, 39 böl. Bərabərdir 5, qalıq 4. Bax, qalıq varsa, bu qalığı yox elə. Qalıq həmişə kimdən çıxılır? Kimin artığıdır bölünənin? 39-dan 4-ü çıxı 35.
Demek sen burada 35 bölünəsi olmalıdır ki 5 alasan. 35'i neye bölende 5 edir? 35'i 5'e bölü belə 7 tapa bilərsən. Sonra 39 böl boş xana bərabərdir 6 qalıq 3. Qalıq kimindir artığıdır? Bölünənin artığıdır. 39'dan 3'ü çıxıram 36. 36 nəyə böləndə 6 qalıb? 36'nı 6'ya bölü belə tapa bilərsən 6. Başa düşdün mü? Aferin. İndi keçirəm məsələmizə. Dördüncü məsələmizə baxaq. Nömrə 4. Deyir ki, şagirdlər idman dərsində hər birində eyni sayda olmaqla 3 qrupa ayrıldılar. Bax, əvvəldə məsələn şəkil üzərində izah edəcəm. Həmçə şəkil üzərində işləmək daha qəşəngdir. Sonra isə sən necə yazmalısan onu göstərəcəm. Deyir ki, hər birində eyni sayda olmaqla 3 qrupa bölünür. Bax, 3 dənə qrupa bölünüblər. Bunlar da eyni saydadır. Bir qrup futbol, 2 qrup isə bir qrup handball, iki qrup isə futbol oynadı. Handball oynayanların sayı 6 nəfər olarsa, handball bu handball olsun, bu qalanları isə futbol oynayanlar olsun. Axı sənə deyir, bunlar da eynidir, eyni, bax, bunlar eynidir, eyni. Yəni, eyni deyəndə, yəni, bunlarda uşaq sayı eynidir. Deyir, handball oynayanların sayı 6 nəfərdir. Axı, sənə demişdi, bunlar 3 qrupa bölünüb, hər qrupda eyni sayda uşaq var. Handball 6-dırsa, futbolla futboldan da 6 olacaq da. Düzdür mü? Deyir, futbol oynayanların sayı neçə nəfər olar? İndi sən bilirsən ki, futbol oynayanlar 2 dən qrup idi. 6 ilə 6 neçə eləyəcək? 12 nəfər olmuş olacaqdır. Başa düşdün mü? Bunu iki cürdə yazmaq olar. İndi gəl bunu dəftərə necə yazacaqsa onu göstərim. Deyir ki, hər qrupda eyni sayda adam var. Əvvəlcə yazaq ki, hər qrupda neçə nəfər uşaq var. Belə yaza bilərsən. Hər qrupda neçə nəfər uşaq var. Cavabında hər qrupda 6 nəfər uşaq var. Çünki handbol oynayanlar 6-dır axı. Yaza bilərsən, hər qrupda neçə uşaq var. Cavabında hər qrupda 6 uşaq var. Sonra deyir ki, futbol oynayanların sayı neçə nəfər olar? Futbol oynayanların sayını bilməyimiz üçün belə yaza bilərik. 6 üstə gəl, 6 üstə gəl, 6 bu eləyəcək bizdə. Bu eləyəcək bizdə 18. Çünki handbol oynayanlar bunlardır, bu ikisi də futbol oynayanlardır. 18-dən çıxacam handbol oynayanların sayını. Çünki biz bu 18 nəfər həm handbol, həm futbol oynayanlardır. Bundan handbol oynayanlar 6 nəfərdə çıxsam, 12 nəfər futbol oynayanlar qalacaq. Futbol oynayanlar qalacaq. Yox, əgər sən belə də eləyə bilərsən. Elə 6 üstə gəl 6 bərabər də 12 də yaza bilərsən. Yəni, necə istəsən göstərə bilərsən. Bu şəkildə də yazıb göstərə bilərsən. Futbol oynayanların sayı neçə nəfərdir? 18 ümumi sayıydı. Çünki 6-6-6 idi. 3 dənə qrup idi. Hərəsində 6-6 uşaq var. 18-dən də handbol. Bu, handbol oynayanlardır. Handbol. Handbol oynayanların sayı çıxanda futbol oynayanların sayı qalmış olacaqdır. İndi baxıram 5-ci çalışmamıza. Nömrə 5-də deyir ki, əməlləri yerinə yetirin. 984 çıx 112 üzərinə gəl 147 bərabərdir. Əməlləri yerinə yetirməyimizi istəyir. Biz əvvəlcə istəsəz bunu 6-6-da eləyə bilərsiniz. İstəsəniz bunu yana 2-də yəni eləyə bilərsiniz. Yəni əvvəlcə məsələn 984-dən 112-ni çıxa bilərsiniz. 984-dən 112-ni çıxanda 4-dən 2 çıxanda 2, 8-dən 1 çıxanda 7, 9-dan 1 çıxanda 8. 872-nin üzərinə 147 gələ bilərsiniz. Bərabərdir. Bax, bunu necə edirəm? Təkliklə təkliyi toplayıb təkliyin yerində yazacağım. Onluqla onluğu toplayıb onluğun yerində yazacağım. Yüzlüklə yüzlüyü toplayıb yüzlüyün yerində yazacağım. 2 üstünə 7 gələndə 9. 7 üstünə 4 gələndə 11. 1 yadda. 8 üstünə 1 gələndə 9. 1 də yadda. 10. 1019 elədi cavab. Yaxşı mı? İndi baxaq ikinci misalımıza 456 üstə gəl 345 çıx 133 bərabərdir. Bax, birinci bununla bunu toplayaq. Təkliklə təklik toplayanda. Bax, təklik, onluq, yüzlük.
Təklik, onluq, yüzlük. Təkliklə təklik toplanır təkliyin yerində. Onluqla onluq toplanır onluğun yerində. Yüzlüklə yüzlük toplanır yüzlüyün yerində yazılır. Təklik, onluq, yüzlük. 6 ilə 5 toplasa 11. Bax 11-dən 1 yazılır, 1 yadda. 5 ilə 4-ü toplayıram 9. 1 də yadda gəlir 10. 10-dan da bax 10. 0 yazılır, 1 yadımızda qalır. 3 ilə 4 toplayıram 7. 1 də yadımızda 8. 8 1-dən 133 çıxacaq. Bərabərdir. Bax burada necə eləyirsən? Bu 1-dən 3 çıxmaq olmur. Təklikdən təklik çıxırsan bu 1-də ya. 1-dən 3 çıxmaq olmursa, bu 80-dən 1 vahid alarıq. Bu eləyər 11. 11-dən 3 çıxanda eləyər 8. Burada 80-dən 1 vahid götürmüsən, axı artıq burada 80 yox, 79 qalır bunun yerində. Çünki bu 1-dən 3 çıxa bilməyəndə 80-dən 1 onluq götürmüşdüm, buna vermişdim. Burada 80 yox, 79 qaldı. 79-dan 13 çıxandı, 9-dan 3 çıxandı 6, 7-dən 1 çıxandı 6. 668 qalmış oldu. İndi baxaq növbəti, məsələn, ikincisinə orada bölmə var. 300 çıx, 100 böl, 5. Bax, belə misallarda yadında saxla. Əməllər sırası var. Sən birinci nə eləməlisən? Birinci vurma bölmə yerinə yetirilir. İkinci toplama çıxma. Yəni, 100-ü 5-ə böləcəyim, eləyəcək 20. 300 çıx, 20 bərabərdir. 280 etmiş olacaqdır. Sonra növbəti 320 çıx, 120 böl 6. 120-ni 6-ya bölmək, 12-ni 6-ya böl 2, yanına da bu 0 yaz, 20. Bax, etdiklərimi sən də mənlə birlikdə yaz, köçürtmə məqsədilə istifadə etmə, öyrən. Öyrən və gələcəkdə hər hansı bir peşə sahibi, bir vəzifə sahibi olmuş olasan, yaxşı oxumağına bax, indidən öyrən, indidən çalış. Həmişə birinci yerə tutmağa çalış. Çox oxu. Qoy həmişə valideynlərin səninlə fəxr eləsin. Bax, 120-ni 6-ya böləndə qaldı 20. 320-ni 320-dən nə edəcəm? 20-ni çıxacaq. 20-dən 20 çıxdıq, heç nə qalmır, qaldı 300. Bax, 0-dan 0 çıxanda 0. 2-dən 2-ni çıxanda 0. 3-də çıxmağa heç nə yoxdur, elə 3 gəlir bura. Cavab eləyir 300. Sonra 400 üstə gəl, 4 vur 240. 1-ci neyini yərəm? 1-ci bunu həll elə, vurmanı, bölməni həll elə. Sonra bunun cavabı, bunun üstünə bunun cavabını gəl, sonra bundan da çıx bunun cavabını. Bax, 4-ü 440-a vuranda. 4-ü vur 0-a 0. 4-ü vur 0-a 0. 4-ü vur 4-ü 16, 1 yadda. 4-ü 2-ə vuran 8, 1-də yadda 9. Bunun cavabı elə 960. 100-ü də 5-ə vuranda 10, üçün də 5, 2 dəfə 1 dənə 0 qalır, yazıram burada 20. Oldu 400 üstə gəl 960 çıx burdakı 20. O da bərabərdir. Bax, yenə toplamanı görəcəklərim. 0 ilə 0 toplayanda 0, 0 ilə 6 toplayanda 6, 4 ilə 9 toplayanda 13. Çıx 20 bərabərdir. 0-dan, bu 0-dan bu 0-ı çıxanda qalır 0. 60-dan 2, 6-dan 2 çıxanda qalır 4. 13-dən daha heç nə yoxdur çıxmağa, yazılır elə 13 bura. 1340 etmiş oldu. İndi baxaq. Növbəti. Otuz üzərinə gəl. 30 böl 6 çıx. 4 vur 50. Bərabərdir. Necə eləyərik? Bax, birinci bunu elə. 36-ya böl 5. 4-ü 50-yə vur. 4-ü 5-ə vuranda 20. Yanında da bu 0, 200. İndi nə olacaq? 230 üzərinə gəl. 5 çıx. 200 qaldı misalımız. Gördün mü? Bu, üzərinə gəl bunun cavabı, çıxılsın bunun cavabı. Gördün mü belə? Elədir, 235-dən çıxacam 200-ü. Bax, 5-dən 0 çıxsam 5, 3-dən 0 çıxsam 3, 2-dən 2 çıxsam heç nə. 0 yazılır, qalaqda 0 yazılmır, elə 35 olaraq da qalır. İndi baxaq 6-cı çalışmaya. 6-cı çalışmada deyir ki, aşağıdakı verilənlər kilometr, santimetr, metr, kiloqram, milliqram, litr, millilitr, saniyə, dəqiq, saat, ölçü vahidlərinin hansı ilə ölçülür. Bir qaşıq zeytun yağı. Əlbəttə, nə ilə ölçüləcək uşaqlar? Bir qaşıq zeytun yağı litr olar, yoxsa millilitr olar? Ay, sağ ol, millilitr olar. Bakıdan Ağdaşa məsafə. Əlbəttə ki, bu kilometrajlarla ölçüləcək, düzdürmə? Yəni, kilometr olacaq.
Karandaşın uzunluğu əlbəttə ki santimetr olar, düzdürmü uşaqlar? Metr olmaz. Çünki metr bilirsiniz nədir? Belə izah edeyim də sizə. Metrimiz, yəni belə bir qollarımızı belə açsaq, yəni qucaqlamış kimi qollarını hər iki qolunu tam düz şəkildə açsaq, bax o 1 metr olacaq. Yəni təxmini 1 metr olacaq. Santim dediyim şey, məsələn bu qədər ola bilər, bu qədər ola bilər, bu qədər ola bilər, bu qədər ola bilər. Yəni santim belədir. Ona görə millimetr isə millimetr bilirsiniz nədir? Bu damaları dama üstündəki xəttdə millimetrini xətt keş, ən qəşəng xətt keçdir. Xətt keşimizin üstündə o məsələn bu 1 santim, bu 1-dir, bu 2-dir. Hə, 1 ilə 2-nin arasında o xırda-xırda belə-belə xəttlər var, 10 dənə. Bax, onlar millimetri göstərir. O, yəni adam o xırda-xırda xəttlərin arasındakı məsafələr millimetrdir. Ona görə karandaşın uzunluğu normal santimetre uyğun gəlir. Qarışqanın uzunluğu millimetr olar da, əlbəttə ki. Bir vedrə su, əlbəttə, məsələn, vedrə 5 litr tuta bilər, 3 litr tuta bilər, 6 litr tuta bilər, litrlə ölçülər. Qapının örtməyə sərf olunan vaxt. Əlbəttə ki, saat olmaz, dəqiqə olmaz, deyilmi? Biz qapının dəstəyini tuturuq və çəkirik. Yəni, bu saniyələr alan bir şeydir. Saniyə. Bir həb dərman. Əlbəttə ki, uşaqlar, baxın, ölçmə vahidlərindən kiloqram, qram, qramdan daha az milliqram. Bəli, bir həb dərman milliqram olacaq. Yəni, qramdan da az olacaq. Bir dənə dərmanda, beləcə xırda ağ dərman nə olasa da qram olası deyil ki, milliqram olar. Bir çay qaşığı şəkər tozu. O da milliqram olacaq. 2 qarpız, artıq bu kiloqram olar. 1 günlük iş vaxtı. 1 günlük iş vaxtı əlbəttə ki, bu saat olasıdır da. Çünki biz işə gediriksə, ən az 6-7 saat işləyirik də. Yəni, bu dəqiqə ilə ölçülməz ki, yumurtanın bişmə müddəti o dəqiqələr olar. Yumurta nə var ki, məsələn, 4 dəqiqə, 5 dəqiqə, 6 dəqiqəyə bişmiş olur yumurta. Oldu mu uşaqlar, başa düşdünüz mü? İnşallah bu günləri mən sizə bu misalları başa sala bilmişəmdir. Əgər kanalı bəyəndiysən, əgər videonu bəyəndiysən, sənə azca da olsa kömək etmiş oldumsa videonu bəyənməyi unutmursan və kanala abunə olmağı da unutmursuz. Mən sosial şəbəkə işlətmirəm, bunu yuxarı siniflər bilir. Daha çox yuxarı siniflər üçün video çəkmişəm həmişə. Sosial şəbəkə yəni işlətmirəm, ona görə sosial şəbəkələrdə bu mövzuları paylaşa bilmirəm. Sosial şəbəkə işlədirsinizsə, əgər mənim üçün videoları orada paylaş. Çünki daha çox insanın xəbəri olsun, daha çox uşağa səsimi çatdıra bilmiş olum. Sağ olun, hələlik.